Salam əziz izləyicilər, bu günlərin bizim dərsimiz əmr feilinin məchul formada düzəltməkdir. Biz əmr feilinin məchul formasını düzəltmək istəyiriksə, keçən dərslərdə bunu unutdum deyəm, mazinin məchulu mazinin məlumundan düzəlir, muzarinin məchulu muzarinin məlumundan düzəlir və əmrin məchulu da elə muzarinin məchulundan düzəldiləcək. Biz məsələn muzarinin məchul formaya gətirmək istəyiriksə, daha doğrusu əmri biz məchul formaya gətirmək istəyiriksə, muzari feilinin məchulunun əvvəlinə bir dənə lam hərfini artırmaqla düzəldəcəyik. Məsələn, yudrabu feilini götürək. Yudrabu. Yudrabu. Biz bunun əvvəlinə bir dənə lam gətirəcəyik, kəsrəli lam. Və axırında cəzm eləyəcəyik, yəni sükunlu eləyəcəyik. Olacaq liyudrab. Bu formada təsrif olunacaq feil. Və bunun müxatəbi də eynən bu cürdür. Məsələn, biz əmrin, məlumun müxatəbini deyəndə, məsələn, izrib deyirdikdə, olurdu belə. İdrib. Amma məchulu bu cür olmayacaq. Məchulu niyə bu cür olmayacaq? Çünki əmrin, məchulun, muzarinin hər tək-tək modelindən düzəldiləcək. Elə muzarinin müxatəb, məchul müxatəbi necə olurdu? Tudrabu. Tudrabu. Biz əmrin də düzəltmək istəyəndə müxatəbini elə kəsrəli lam gətiririk. Axırında cəzm eləyirik, yəni sükunlu eləyirik. Olacaq litudrab. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuh.